Bu iyul ayının sonunda Samsung şirkəti yeni qatılma bilən cihazlarını bizlərə təqdim etdi. Bu cihazların arasında ən nəhəngi Galaxy Z Fold 5-dir və bugün biz bu model barədə danışacağıq. Adım Miridir və siz video icmalı izləyirsiniz. Geniş ekran təcrübəsi və yüksək məhsuldarlığı təmin edən Galaxy Z Fold 5-in xüsusiyyətlərindən danışaq. Daxili ekran 7.6 dümlü dinamik AMOLED 2X'dir. Xarici ekran eyni texnologiya malikdir, lakin ölçüsü 6.2 dümdür. Prosesor Snapdragon 8 Gen 2'dir və bu prosesor 4 nanometr arxitekturaya malik ən son modellərdən biridir. Yaddaşlara gəldikdə 12 GB operativ, 256 və ya 512 GB istifadəçi yaddaşımız var. Batarya tutumu 4400 mAh-dan, sürətli şarj, simsiz şarj, bunlar hər şey dəstəklənir. Kameralar, əsas kamera 50 megapiksel, 10 megapiksel teleobyektiv və 12 megapiksel ultra geniş obyektiv var. Əsas kameranın obyektivlərindən danışanda, burada 3 qat optik, 30 qat rəqəmsal yaxınlaşdırmanı vurulamaq lazımdır. Smartphone'un 2 ön kamerası var, bu 10 megapiksel xarici ekranda yerləşir və 4 megapiksel daxili ekranda yerləşir. Sözün açığı, daxili ekranda yerləşən kameranı görməyə bilərsiniz, çünki o displeyin altında gizlədilmişdir. Bu bizə daha rahat və fasiləsiz video və görüntü izləmə təcrübəsi bəxş edəcək. Smartphone müdafiəsinə söz ola bilməz. Korpus Corning Gorilla Glass Victus 2 şüşəsindən hazırlanmışdı. Çərçivələr isə zirehli alüminiumlandırılır. Bundan əlavə, smartphone IPX8 sudan və tozdan qorunma sertifikatına malikdir. O deməkdir ki, siz onu şirin suda 1.5 metr dərinliyində yarım saat saxlaya bilərsiniz. Galaxy Z Fold 5 modeli 3 rəngdə təqdim olunur. Qara, beş və yepyeni açıq göy rəng. Sələfindən fərqli olaraq yeni Galaxy Z Fold 5 tam qatlanır. Bu o deməkdir ki, arasında artıq heç bir boşluq yoxdur. Bundan əlavə, Samsung bizə yeni smartfonu 200 min dəfəyə dək qatlaya biləcəyimizi vəd edir. Yeni model bizə əsrarəngiz görüntü təcrübəsi bəxş edir. Bu, həm geniş ekran sayəsində, həm də təkmilləşdirilmiş görünmə dərəcəsi sayəsində nail olunur. Biz artıq yeni modeldə gün şüalarının altında belə hər şey açıq aydın görə biləcəyik. Bundan əlavə, tək şarjda Galaxy Z Fold 5 modelində biz 21 saatə dək video izləyə bilərik. Yeni Galaxy Z Fold 5 bizə həm də son hədd məhsuldarlıq vəd edir. Məsələn, S Pen elektron qələmi ilə daxili ekranda qeydlərinizi apara bilərsiniz və yaxud bir neçə tətbiqi eyni zamanda açıb çox tapşırılıq rejimindən istifadə edə bilərsiniz. Bundan əlavə, idarəetmə panelində istədiyiniz tətbiqləri qruplaşdıra, onları bir-bir aça və onlardan istifadə edə bilərsiniz. Yeni model həm də oyun sevənlər üçün əsl tapıntıdır. Buna bir neçə səbəb var dostlar, bir-bir sadalayaq. Güclü prosesor var, böyük batarya tutumu var, təkmilləşdirilmiş soyutma sistemi var və sonda bayraqları qeyd etdiyim kimi daxili ekranda ön kamera ekranın altından quraşdırılıb. Bu o deməkdir ki, siz oyun oynayarkən bu oyundan tam zövq alacaqsınız və diqqətiniz heç nəyə yayılmayacaq. Z Fold 5 modeli barədə bu qədər. Bizi izlədiyinizə görə təşəkkür edirik. Bu və digər maraqlı məzmun üçün kanalımıza abunə olmağı unutmayın. Gələn görüşlər edək.